biz həkim deyilik ki, səhiyyədən xəbərimiz olur. Bu vətəndaş olaraq deyil, səhiyyət də, öz üçün işləyir də. Rüşvət olmasa razı olarıq. Tərəfindən baxanda hə, haradasa var. Savadsızlar da var da. Savadlılar bir o qədər üzə çıxmır. Savadsızlar da var. Belə hər halda özümüzünküdür də. Yəni, İranlı Türk yəni ki, özümüzün qədrini özümüzünki yaxşı bilərdi, İranlı Türk bilməz. Səhiyyə, mən neft sənayesini işləyirəm, mən razıyam. Səhiyyədə bizim, məsəl üçün, Respublikada olan aparatlar, o tibbi, mən onu fikirləşirəm, yəni tibbi aparatlar dünyanın bəlkə çox yerlərində yoxdur. Həkimlərimiz biraz ola bilər ki, o dərəcədə o aparatlardan istifadə edə bilməzlər, ancaq çox gözəl aparatlarımız var. Mən ona inanıram, çünki görürəm televizorda hər yerdə necə göstərirlər qəşəng tibbi aparatlar. Onlardan istifadə eləmək lazımdır. Yəni, onların həkimləri nə dərəcədə onların istifadə edirlər, onu deyə bilmərəm. Razıyam. Əlbəttə razı olmayınca belə gözəl başçımız, dövlət başçımız var buna görə. Hörmətli canım İlham Əliyevimiz var. Ona görə də fəxr edirik ki, belə Azərbaycan böyük prezidentimiz var bizim. O qədər də yox. 21-ci əsrə baxanda yox. Azərbaycanda səhiyyə yaxşı vəziyyətdədir, ancaq səhiyyə ayət heçində də yoxdur. Ona görə ki, səhiyyə vardır, aparatlarımız var yaxşı, gözəl şəraitimiz var, həkimlərimiz var. Bir balaca haradasa korrupsiya imkan vermir onların inkişafına. Yox. Səhiyyə nə demək, mən də verir ki. Səhiyyə nə demək? Ümumiyyətlə, səhiyyə anlayışını bilirsiniz. Mən bu soru istəyirəm onu. İndi biz hal-hazırda elə səhiyyə ilə əlaqədar xəstəxanadan gəlirik, Ağciyər institutundan gəlirik. Bizi çox yaxşı qarşıladılar, həqiqətən. Bizi razı yox. Valla, onu deyə bilmərəm, nə bilim. Yəni, bir vətəndaş olaraq səhiyyədən razısınız? Mən deyə bilmərəm, onu bütün millət deməlidir. Öz rəyizm də, biz səhiyyədən. Ha, öz rəyim mən yox. Mən Azərbaycan hər şeylə razıyam. Burada narazılığına var ki. Ümumi götəndə, hə? Xeyr, nə razı? Onlar hamı apteklər öz xeyirlərini işləyirlər. Ya da dövlət səviyyəsində olan xəstəxanadır. Orada bir nəfər yoxdur ki, pulsuz işləsin oğlum. Mənim oğlum orada xəstəxanada yatıb, həkimlər adamı soyurlar. Ən aşağı minimum 50 man. Mən razı deyirəm, mən səhiyyət. Niyə razı deyirsin? Razı deyirəm, aptekə gedirsən, qardaş. O qədər aptekli üzərə şeylər var da, tələbələr var, qutarıb diplomla alıblar da, diplomla. Deyirsən ki, baş ağrı dərmanı və gətir qarnaqsı dərmanı. Bu adamın savadı yoxdur, pulla qutarıb. Gərək onu, o amini qutaranda gərək ölçüb içələr ki, bu uşağı, bu tələbənin səviyyəsi var ya yox, bilgi var ya yox. Bir o qədər də yox. Niyə yox? Niyə yox? Yazdıqları dərmanlardan əsasən çox narazıyam. Ona görə ki, hamısı firmalarla işləyirlər. Firma dərmanları da hamısı, yəni, xoşa gəlməyən dərmanlar. Səhiyyə yeni ölkədir, indi səhiyyə indi düzələcək də. Məsələn ki, mən götürəm Türkiyədən, məsələn ki, Türkiyə 70 ilinin ölkəsidir. Hələ onlarda səhiyyə çox aşağıdır, kim Azərbaycana baxanda. Azərbaycan cəmsi 25 ilinin ölkəsidir. Baxır ki, onların səhiyyəmiz çox yüksəkdir onlardan. Səhiyyənin vəziyyətindən yox. Niyə yox? Bu efirə veriləcəksə cavablandırım. Azərbaycanda səhiyyənin vəziyyəti çox bərbad vəziyyətdədir, qardaş. Çünki niyə görə? Hamısı pul xəstəsidir. Ancaq pul versin, canın sağlam olsun. Yoxsa pul verilməsə, can sağlam olmağı mümkün deyil.